Kur'an'ı ezberlemeye yardım eden amiller hansıdır? Burada birçok yollar var. Birincisi, Kur'an-ı Kerim'i ezberleyen adam eyni menheci, bir yolu tutmalıdır. Ta Kur'an-ı Kerim'i hatmelene kimi eyni yoldan ayrılmamalıdır. Bu birincisi, yani bir üslup tutur ve o üslupla gelir. İkincisi, ezbere başlayan adam çalışmalıdır, bir kitap seçsin. Yani mushaf seçsin. Yani bilirsiniz ki bugünkü gündə mushaf bir neçə çapları var. Bəzən iri hərflərlə, bəzən xırda hərflərlə, bəzən rəngli çap olunub. Bəzən hətta hərflərin yazılış qaydalarında isə hətta hərflərin yazılış qaydalarında da belə fərq var. Ona görə bir növ mushaf seçir, bir çapdır. Bir nədir? Hətta gözünü buna öyrəşdirsin. Çünki insan əzbərlədiyi zaman adətən əzbərdən oxuyanda ayənin yazılışını xatırlayaraq oxuyur. Bunu adətən belədir. Ona görə gözünü bir çapa, bir kitaba, bir kitabın yazılışına, bir mushafın yazılış şəklinə öyrəşdirsə, bu ona yardım edəcək daha da rahat əzbərləməyə və yadda saxlamağa. Metoda gəldikdə isə belədir ki, bir insan gününü iki yerə bölməlidir. Əzbərləmək və təkrarlamaq. Əzbərləmək və təkrarlamaq. Yəni elə bil ki, səhər namazından sonra bütün gücünü verir əzbərləməyə və əsr namazından sonra o əzbərlədiklərini təkrarlayır. Və bu üslubu davam etdirir. Və miqdarına gəldikdə isə birinci az hissə götürür, məsələn, bir aya, iki aya, sonra get-gedə hər həftə və yaxud da hər gün üzərinə onun artıra-artıra gedir müəyyən bacardığı bir miqdara kimi. Önəmli olan odur ki, həm əzbər, eyni zamanda həm əzbərə fikir verməlidir, həm də əzbəri təkrarlamağa. Nə zaman bu ikisindən birini və yaxud da əzbəri xüsusən insan tərk eləsə, onda o zaman tezliklə Qur'an-ı Kerimi unudulur. Yəni, hansı səviyyədə istəyirsə, əzbərləyirsən, əzbərlə, fərqi yoxdur. Əgər təkrarlamağı tərk etdinsə, yaxın vaxtda, ən tez vaxtda Qur'an-ı Kerimi unudursan. Və ayrıca əzbərləməyə ən çox yardım edən şeylərdən biri, insan əzbərlədiyi surələri namazda oxusun. Yəni, gündə 5 vaxt namaz qılırıq. Əzbərlədiyi hissələri müəyyən səhifələrə bölsün, namaz əsnasında oxumağa çalışsın. Və hifzdə qalmağa ən çox yardım edən insan xüsusən də əzbərlədiklərini təhəccüd namazına qalxaraq oxumasıdır. Bu, insanın hifzində daha geniş şəkildə Qur'an-ı Kerimin qalmasına yardım eləyir. Və həmçinin yardım edən səbəblərdən insan əzbərlədiklərini başqalarına daima danışsın. Yəni, bir müəllim, iki müəllim, üç müəllim zərəli yoxdur. Başqa adamlar tutsun daimi şəkildə onlara danışsın və bu daha da sabit şəkildə onun yadında qalmağına yardım eləyəcək. Və əzbər üçün də ən mükəmməl vaxt beynin ən saf olan vaxtıdır. Bu da adətən tövsiyə olunur fəcr namazından sonra. Və kim istəyirsə ki, məsələ, rahat əzbərləsin, gərək işə namazından sonra yatmaqda gecikməsin. Əgər münasib vaxtda yatarsa, o zaman rahat da qalxar və beyni təmiz olduğu zaman, bədəni rahat olduğu zaman əzbərləmə işi də ona nisbətən asanlaşar. Allahu aləm, bunlar ən münasib yollardır. Allah yardım etsin bütün Qur'an-ı Kerimə önəm verən, əzbərləmək istəyən qardaşlara. İxlasla.com saytı tərəfindən təqdim olundu.